وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. Doğrudan da bu günlər əfsuslar olsun ki, İslam aləmin elə bir vəziyyətə gətirib çıxardıblar ki, bəziləri qeyri-müsəlmanlar, bəziləri də elə müsəlmanların özlərinin səhvlərindən, xatalarından dolayı elə bir vəziyyətə gətirib çıxardıblar ki, İslama və müsəlmanlara vəhşi kimi baxırlar və yaxud da terrorist kimi baxırlar və artıq insanların qəlbində vəhşət və xof yaranıb müsəlmanlara qarşı. İslamı simasında kimisə görürlərsə, artıq insanlarda qəribə bir hisslər yaranır. Ən azından narahat olurlar. Hətta elə vaxtlar olur ki, qorxurlar. Elə vaxtlar olur ki, hətta qorxurlar da. Və buna görə də həmin o müsəlmanlar əziyyətlər çəkirlər bir çox yerlərdə. Ona görə dəvət eləyəndə bu günlərə artıq vəziyyət elə-elə gəlib çatıb ki, sən məcbursan ki, tohidə çağırmaqla yanaşı, imana çağırmaqla yanaşı, İslamın əhkamlarına çağırmaqla yanaşı, sən özünü də sübut eləyəsən ki, sən həqiqətdə bir əmnəmanlıq, sülh istəyən bir müsəlmansan. Və ona nə sübut eləməlisən ki, sən vətənivi, xalqıvı sevən bir insansan. Sən əslində əmnəmanlığı qoruyan, ondan sonra ixtişaşlara qarşı olan bir insansan. Çünki insanların da təbiəti belədir ki, hamı belə şey inkar edir özündə. Fitnəkar insanlar istisna olmaqla. Normal insanlar, istər iman əhli olsun, istərsə fasiqlər olsun, hamı istəyir ki, sakitlikdə yaşasın. Və bu da insanın fitrətində olan bir şeydir. Ona görə sən məcbursan ki, bu günləri özü müsəlman kimi birinci tanıtdırasan və bildirəsən ki, mən həqiqətdə müsəlmanam, mən vahabi deyiləm, mən terrorist deyiləm və nəinki mən, İslam dini ümumiyyətlə belə şeylərdən uzaqdır. Ümumiyyətlə, İslam dini belə şeylərdən uzaqdır. Və İslam dininə baxanda, İslam dininin hətta heyvanlarla olan rəftarına baxanda görsən ki, bugünkü İslama nisbət olunan və yaxud da müsəlmanlara nisbət olunan şeylərlə İslam arasında göylə yer qədər fərq var. Məsələn, onlardan misal çəkmək olar ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, sizlərdən biri öldürəndə gözəl şəkildə öldürsün və kəsəndə bıçağın itiləsin və kəsdiyinə əziyyət verməsin. Başqa bir hədisdə buyurur ki, aleyhissalatü vəssəlam, sizlərdən biri heyvan kəsərkən bıçağı heyvanın gözünün qabağında itiləyib, onu kəsməmişdən qabaq 100 dəfə kəsməsin. Başqa bir hədisdə biri gəlirdi ki, Allahın rəsulu, mən heyvanı kəsəndə ona rəhm eləyirəm, qəlbim yumşalır və deyir ki, eləcə də Allah sənə rəhm eləyir. Başqa bir hədisdə deyir ki, deyir, heyvanı deyir, bacısının gözünün qabağında kəsməyin. Yəni, heyvanı başqa heyvanın gözünün qabağında kəsməyin. Yəni, heyvanlarda da hissiyat var. Baxmayaraq, insanlar kimi olmasa da, onlarda da hissiyat var. Əgər onlarda olan o kobud hissiyata görə dinimiz onlarla rəhmətlə və şəfqətlə davranmağa bizə əmr eləyirsə, gəl gör, insanlarla necə? Və ələ xüsus da, bəs müsəlmanlarla necə? Ona görə bu kimi şeylərə baxanda heç insan alim olmağına ehtiyac yoxdur. Və görsən ki, həqiqətən də bu gördüyümüz şeylərin bir çoxu İslamdan və müsəlmanlardan uzaq olan bir əxlaqdır. Əslində, İslam dini heç kafirlərə də qarşı zorakılığa çağırmır. İslam dini haçan çağırır kafirlərə mübarizə aparmaq? Özü müdafiə eləmək üçün və yaxud da ki, artıq İslam dininin yayılması iqtidarındadırsa, İslam dinin yayarsa, o zaman artıq gedir xitab eləyir. Yenə də öldürmədən, bir şey eləmədən onları dəvət eləyir ən birinci. Allah Teala Qur'an-ı Kerimdə bir ayədə buyurur ki: "La yenhaakumullahu anellezine lem yuqatilukum fid-din ve lem yukhrijukum min diyarikum an tabarruhum ve tuqsitu ileyhim. İnallaha yuhibbul muqsitin." Allah Teala buyurur ki, Allah Teala sizinlə vuruşmayanlara və sizi yurdunuzdan çıxartmayanlara qarşı yaxşılıq edib ədalətlə davranmaqdan qadağan eləmir. Baxın, Allah Teala sizi yurdunuzdan çıxartmayan və sizinlə vuruşmayanlara qarşı yaxşılıq etməyə və həmçində onlarla ədalətli olmağa qadağan eləmir. İnnəmə yənhəkumullahu anilləzinə qatəlukum fiddini və axracukum min diyarikum və zaharu alə ixracukum ən təvəlləvhum və mən yətəvəlləhum fə uləəkəhumuz zalimun. Allah Teala sizə yalnız və yalnız onu qadağan eləyir ki, o kəslər ki, sizi yurdlarınızdan çıxardırlar və sizinlə vuruşurlar və sizi yurdlarınızda çıxartmaqda onlarla yardımlaşırlar, onları dost götürmək. Onları dost götürmək Allah Teala qadağan edir. Və kim onları dost götürürsə, həqiqətən də onlar zalimlərdir. Baxın, İslam dininin bizə öyrətdiyi şeylər, hətta qeyri-müsəlmanlara qarşı ədalətli olmaq və yaxşılıq eləmək.
o kəslər ki, bizlə vuruşmur və bizi yurdumuzdan çıxartmır. Hətta qeyri-müsəlman olsalar belə, nəinki zalim müsəlman, hətta qeyri-müsəlman olsalar belə. Və bu, İslamın əxlaqı bu olduğu halda, insanlarla davranışı bu olduğu halda necə ola bilər ki, müsəlmanlar terrorist kimi, vəhşi kimi gözə çapdırırsa? Ona görə IŞİD-di, Əl-Qaydədi və s. bundan əvvəl və yaxud da bundan sonra nə olursa, bilin ki, bunların düzəlməsində, bunların ortaya gəlməsində ən böyük qərbin və yaxud da yahudilərin ən böyük iki məqsədi var. Ən birincisi, ən əsası odur ki, müsəlmanları vəhşi kimi gözə çapdırmaq, ikincisi də odur ki, müsəlmanların sərvətlərini ələ keçirmək. Və gördüyünüz kimi görürsünüz ki, əfsuslar olsun da, müəyyən qədər artıq buna da nail olurlar. Ən əsası, müsəlmanları artıq vəhşi kimi insanlara göstərməyə nisbətən nail olurlar. Və Allah da onların hiləsindən bütün müsəlmanları və İslamı qorusun. Ona görə, qardaşlar, həmişə insanlarla artıq bu zamanda, bu vəziyyətdə söhbət edəndə bu məsələni də toxunmaq lazımdır. Hansı ki, qardaş Allah razı olsun, xatırlatdı bizə. Mütləq toxunmaq lazımdır, danışmaq lazımdır İslamın gözəlliyindən, İslamın rəhmət dini olmağından, İslamın şəfqət dini olmağından. Və o demək deyir ki, bir şeydən deyəndə ki, danışmaq lazımdır, o birisi şey tərk eləmək lazımdır. Hamısı bir yerdə insanlara təbliğ olunmalıdır. Və Peyğəmbərimiz sallallahu aleyhi və sələmin və sələf salihin dəvətinə baxanda görürsən ki, onlar dəvətdə heç bir şeyi tərk eləmirlər. Və nəyə ehtiyac olubsa onu danışırlar. Və bugün də bu şeyi deməkdə danışmaqda böyük ehtiyac var. Böyük ehtiyac var. Bilməyənləri başa salırsan və hiləgər insanların apardığı bu iğrənc təbliğatın da, hansı ki müsəlmanlar bu kimi qələmə verirlər və iğrənc təbliğatına da qarşı sən neynirsən, gözəl bir şəkildə mübarizə aparmış olursan. Və Allah Taalanın dinin ona atılan böhtanlardan, iftiralardan və ləkələrdən neynirsən, təmizləmiş olursan. Və bil ki, bu da Allah Taalanın sənə olan bir müvəffəqiyyətidir ki, Allah Taala bunu sənə müyəssər edib ki, bu səbəblə sən neynirsən, böyük bir savab və əcr əldə edilmiş olursan. Və Allah Taala istəyirəm ki, bizi bu işdə müvəffəq eləsin və bunu bizim üçün asanlaşdırsın və insanlara İslamı və müsəlmanları olduğu kimi göstərsin və bizim də əxlaqımızı islah edəsin.